Yazıcı üçün o deməkdir ki, həyat, yazıcı həyatı dərindən öyrənir. O həyatı özü yaşayır və yaşadığını, gördüklərini təsvir edir. Xalq yazıcısı Hüseyin Abbaszadə özünün dediyi kimi yaşadıkları ve gördüklerini gəlim olan söz ustadıdır. Ədəbiyyata poeziya ilə gəlsə də, hətta şiirlərdə mahnılar bəstələnsə də, yazıcı geç tez nəsrə gələcəkdi. Çünki onun 2. Dünya müharibəsində gördükləri dəhşətə misraları dözməzdi. Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıcısı Anar Hüseyin Abbaszadəni xatırlayır. Ədəbiyyatımıza verdiyi töhfələrdən söz açır. Xalq yazıcısı Hüseyin Abbaszadə bizim ən görkəmli nasirlərdən biridir. Saf qəlbli, çox təmiz bir insanıdır. Müharibə iştirakçısıydı, müharibədən yaralanıb qayıtmışdı və bütün ömrünü saf, təmiz bir ömür yaşadı. Şeirlə gəlmişdi ədəbiyyata, onun sözlərinə bir çox mahnılar var. O cümlədən Ölməz Bülbülün ifa etdiyi Neftçi Qurban mahnısı. Amma sonra nəsrə keçdi, bir sıra hekayələr, povestlər, romanlar yazdı. 6 yaşında atasını itirən Hüseyin Abbaszadənin əskərlik illərində uşaqlar üçün şeirlər yazıb çap etdirməsi onun doyunca yaşaya bilmədiyi uşaqlığını nəzmə çəkmək istəyidi. Yazıcının ötən əsrin 60-cı illərin əvvəllərində çap etdirdiyi general romanı onun yaradıcılığında dönüş nöqtəsi olur. Roman o qədər böyük uğur qazanır ki, daha çox şair kimi tanınan Hüseyin Abbaszadə tezliklə yazıcı kimi məşhurlaşır. Çünki yazıcı 2 dəfə Sovet İttifaqı qəhrəmanı Həzə Aslanovun keçdiyi döyüş yolunu təbii və inandırıcı təsvir etmişdi. Xalq yazıcısı İlçin Hüseyin Abbaszadənin general romanının əlyazma şəklində ilk oxucularından olub. O romanın ilk oxucularından biri də mən olmuşam. Yəni o gətirib mənə verməmişdi bunu. O deməli qrankalarda elə əlyazma şəklində, yəni makinadan çıxmış şəkildə İlyas Əfəndiyevə gətirmişdi ki, oxusun, fikrini desin, hələ çapa verməmişdən əvvəl. Və mən də deməli elə bir ədəbiyyat kimi çox nöqrəsə düşmüşdü. Mən də onu deməli oxudum onu. Oxudum, o vaxt yadıma gəlir. Birinci kursda oxuyurdum əgər səhv eləmirəmsə, ya 10-cu sinifdə oxuyurdum. Yəni o vaxtdan mən onun yaradıcılığı ilə tanış edim. Sonradan o deməli çox məhsullar yazışıydı, çox bir xeylat povestlər yazdı, dövlət mükafatı aldı. İkinci Dünya Muharibəsində yaralı gələn Hüseyin Abbaszadənin ən yaralı mövzusu heç şübhəsiz müharibə idi. Onun Qaradağ əhvalatı, 4 bazar günü, hardansız Müsyə Abil, uzaqdan gələn qonaq, şokolad paylayan qız povestləri də İkinci Dünya Muharibəsinin insanların taleyində oynadığı acı roldan bəhs edir. Hüseyin Abbaszadə yazıçılıqdan başqa ədəbiyyat sahəsində çox böyük xidmətləri olan insandır. Göyərçin jurnalının redaktoru olub, sonra uzun illər Ədəbiyyat və İncəsənət qəzetinin redaktoru kimi çox səmərəli fəaliyyət göstərmişdi. Sonra Yazıçılar Birliyinin katibi oldu. Mən gələndə hələ o Yazıçılar Birliyinin katibi idi. Sonra yaşı ilə və səhhəti ilə bağlı demək ki, istefa verdi. Amma ömrünün sonuna qədər Yazıçılar Birliyindən əlaqə saxlayan, bütün işlərimizdə maraqlanan, kömək əlini uzadan bir insandır. Yazıcının ən böyük arzusu Qarabağın işğaldan azad olunması idi. Bizim xalqın bir arzusu var, o da Qarabağ dərdi. Qarabağ arzusu. Bütün azərbaycanlılar bir şey, öz varın, cibin yox, Qarabağı düşünməlidir. Bütün əlindən gələn nəyi varsa Qarabağa verməlidir. Xalq yazıcısı İlçin Hüseyin Abbaszadənin Qarabağ arzusundan danışır. Son dərəcə həssas bir insan idi, son dərəcə evlatlarına bağlı bir insan idi. Son dərəcə Azərbaycana bağlı bir insan idi və Azərbaycanın sevinci onun sevinci idi, Azərbaycanın kədəri onun kədəri idi. Və mən sizə deyim ki, bu Qarabağ məsələlərində o bütün içi ilə bunun əzabını çəkirdi ki, Qarabağ erməni tapdağı altındadır. Və çox, çox heyif, çox heyiflər ki, o da, onun kimi bir çox başqaları da bu 44 günlük zəfəri görmədilər, bu böyük qələbəni görmədilər. Xalq yazıçısı Hüseyin Abbaszadə bu gün də əsərlərində anılır, doğmalarının, yaxınlarının xatirələrini yaşayır. Ülviyyə Heydərova, İlçin Tağıyev, Mədəniyyət Xəbərləri.